Hər bir insan olaraq izləyicilərimiz, bugün günlərdən bazar gündür və sizlərin qarşısında mən Səma Həsənovayam və təbii ki, müxtəlif mövzu və müxtəlif qonağımla. Mənim bugünkü qonağım Glafira Eminovadır. Bugün onunla xaricdə təhsil haqqında danışmaq istəyirik. Çox da uzatmadan istəyirəm ki, onu sizə təqdim edim. Çünki ondan çox möhtəşəm təcrübələr və eləcə də məsləhətlər eşidəcəyimizə əminim. Hoş gəldin, necəsin? İlk öncə salamlar. Mən Glafira Eminova, 19 yaşındayam. Və bir ildən sonra Gürcistan'a gəldim yenə və nəyi fərq etdim? Yəni, hər şey çox dəyişdi və mən Perm Milli Tədqiqat Universitetində Beynəlxalq Əlaqələr 1-ci kurs tələbəsiyəm. İlk öncə çox çətin idi xarici ölkəyə getmək, çünki ailəmdən uzaq, dostlarımdan uzaq. Və amma özümə inanaraq getdim, dedim mən bunu dəyərləndirməliyəm və qarşıma Bulqaristan şansı çıxdı, belə deyim, o ölkə çıxdı. Ona görə heç baxmadan şey elədim, dedim getməliyəm ora, dəyərləndirməliyəm vaxt itirmədən. Və ilk çətin anlarım ailəmin və dostlarımın yanında olmaması idi. Çox uzaqdaydım və insanların çox soyuqqanlı, çox gülər üzlü olmamaqları çox çətin anlar idi bir ay, ilk aylar. Amma ondan sonra alışdım, dedim, fərqli ölkədəyəm və hər şey çox fərqli idi orada. Yəni, belə. O zaman gəl daha detallı şəkildə bu sualdan sənə belə bu sualı sənə yönləndirim. Deməli, hər birimiz təbii ki, özümüzü, yəni indi elə bir yaş dövründəyik ki, hər birimiz özümüzü axtarırıq və mənə maraqlıdır, sən Bulqaristanda özünü axtarıb tapa bildinmi, yoxsa yenidən başqa ölkələrdə də ola bilərsən, necə düşünürsən bu haqda? İlk öncə dediyim kimi yenə hazırlaşıram xarici ölkəyə, çünki bu elə bil mənə İlk sınav idi xarici ölkədə yaşamaq. Çox çətin idi, amma yenə insan tək olanda hər şeyə alışır və başa düşür ki, qorxularını yenmək lazımdır, belə deyim. Və ona görə də bir də hasantlaşır getdikcə də və 8 ay çox az bir müddət deyildi. Bir insana bir ay olsa bilə başqa ölkədə yaşamaq çox çətin olar, amma öyrəşər ona. Məncə 8 ay yaxşı müddətdir, çünki elə ora gedəndə 1-2 ay ancaq adaptasiya olunur, necə ki, özünü vurğuladın. Bəs, belə deyək, Bulqaristana getməmişdən əvvəl ora haqqında heç məlumatın var idi mi, yoxsa bu şans sənin ayağına gəldi deyə yaxşı olsa da, pis olsa da getmək qərarına mı gəldin? Getmədən öncə elə bil mənə bir mesaj gəldi ki, harada qalacam, necə gedəcəm və orada yazılmışdı ki, sizə adres verəcək, sizin özünüz gəlməlisiniz. Mən də çox qorxdum, çünki internetim yox idi, nömrəm yox idi, işləmirdi. Gecə saat 2-də çatdım və çox narahat idim. Həyatımda ilk dəfə evsiz insanlar gördüm başqa bir ölkədə. Hansı ki, pləkənlərin üstündə, yerdə, işdə otururdular, yatırdılar və mən tək idim. Çox qorxdum. Amma yenə də başardım. Bir də bəzi ölkələrin özlərinə görə öz nəncər deyim, sözləri mi var desəm, belə elə bil Bulqaristanda insanlar hə deyəndə başını belirləyirlər, yox deyəndə belirləyirlər. Buna görə də 3 dəfə avtobuzu qaçırtdım elə bil, soruşdum, 3 dildə soruşdum, rus dilini bilməyirlər, ingilisini bilməyirlər, çox çətin idi. Ona görə də mən də Bulqarca bilməyirdim təzə gedən vaxtda. Soruşdum, dedim, bu mən getdiyim Blagoevqrad şəhərimdirmi? Ma, hə, dedi, da, dedi, amma başından belə-belə elədi. Nə gülmürlər, heç bir emoji vermirlər üzlərində. Ona görə insanlar danışanda çox çətinlik çəkir. İlk aylar dediyim kimi çox çətin idi. Hey, başlarını belirləndə elə bilirdim, yox deməkdir, belirləndə hə deməkdir. Amma onlar da tərsinədir bu. Və ona görə də çox qorxurdum, çox geri gəlmək istəyirdim. Bir həftə çox çətin keçdi. Projeyi tərk eləmək istəyirdim ki, mən burada istəmirəm oxumaq, çox çətindir. İnsanlar çox soyuqdur, yol soruşuruq, kömək eləmirlər. Çox çətin idi. Ona görə Bulqarca öyrənməyə başladım. Bunu öyrənəndən sonra onların elə bil
daha çox ünsiyyət qurmağa başladın və insanlar daha çox elə bir gülər üzlü olmağa başladığını desəm və yəni belə. Aha, laf yaxşı. Bəs təbii ki, hər xalqın özünə məxsus adət-ənənələri var, qayda-qanunları var, qaydalarından bir ikisini dedin. İndi adət-ənənələrə keçək. Səncə onların mədəniyyəti necə idi? Bizdəkindən fərqli olaraq nələr öyrəndin orada? Orada çox gözəl sualdır. Yəni, belə deyim də, məsələn, orada hər şey görmək olar Avropada. Yəni, gecə həyatı var orada, gündüz həyatı var, hamısı fərqlidir. Məsələ, onların daha çox həvəsi dil öyrənməkdir. Məsələ, bir insan orada, biz məsələ, türk dilini bilirik, onlar üçün çox qəribədir, biz bu dili bildiyimiz üçün. Onların heç elə bir Gürcistanla bilgisi yoxdur ona görə və onlarda çox sərbəstdir hər şey. Ailələri qarışmır, hər şey nə istəyirlər, özləri eləyirlər, belə deyim. Özləri qərara gəlirlər, heç nədən qorxmurlar, hər yerə tək edirlər. Yəni, çox sərbəstdilər. Və bunları gördüyüm sürəcə elə bil, mən də elə olmağa başladım. Heç qorxmamağa başladım və belə. Bəs belə bir sualım var. Düzdür, qeyd etdin ki, özün getməliydin həmin adresə. Məsələ, Flex-lə kimisə göndərəndə Amerikaya, orada ailədə yaşayırlar. Bir anaları olur, ataları olur. Səndə necə oldu? Özün tək mi yaşayırdın, yoxsa sən də ailədəydin mi? Bizdə bu proyekt elə bil 8 aylıq idi, 7 aylıqlar idi. Biz uzun dönəmli olan volontyorlar bir evdə qalırdıq, kirədə. Bunun hamısını proje ödüyordu. 5 nəfər idik. İlk öncə 5 qız idik, belə deyim. Ondan sonra bəzi qızlar 2 aylıq gəlmişdi universitetdən, bəziləri 1 illik gəlmişdi. Və hər aydan bir fərqli ölkələrdən studentlər, tələbələr gəlirdi. Və bu çox yaxşı idi bizə görə, hər şey öyrənirdik. Öz elə bil ölkəmiz haqqda onlara çox informasiya verirdik və çox maraqlanırdılar. Bir evdə yaşayırdık, fərqli yeməklər bişirirdik, çox şey öyrənirdik, öyrədirdik, belə deyim. Həqiqətən çox yaxşı bir şeydir. Məsələn, mən səni izləyəndə görürdüm ki, hər gün müxtəlif insanlarla bir yerdəsən və müxtəlif layihələrdə iştirak edirsiniz və hər birinizin üzündə xoş ifadələr var idi. Amma məsələ, birinci günü xatırla həmin dostlarınla, otaq yoldaşlarınla belə deyək. Necə ünsiyyət qura bildiniz? Yəni, utanırdınız mı bir-birinizdən, yoxsa belə çəkinməklik var idi mi? Yoxsa normal? Çünki bildiyim qədərlə biz artıq bir neçə müddətdir ki tanışıq və elə bir ünsiyyət çətinliyi yoxdur səndə. Necə oldu bu günü xatırlayaq? Avropalı insanlar ilk öncə çox mehribandılar və çox sevirlər yeni insanları tanımağa, fərqli ölkələrdən. Mən çox qorxurdum və heç razı deyildim heç nədən. Gözəl ölkə deyil, gözəl şəhər deyil, insanlar soyuqdur deyə. Amma bu uşaqlarmı desəm, tələbələrmi desəm, mənə başa saldılar ki, yəni hər hara geçsən, orada fərqli şeylər var, orada fərqlidir. Sən burada alışacaqsan dedilər mənə və onlar çox mehriban idi və heç utanmırdılar, çəkinmədən hər şey soruşurdular, harada yaşayıram, nə ilə məşğulam və bunlar sayəsində özümü güvəndə və sərbəst hiss elədiyim üçün ilk günüm çox gözəl keçdi. Ondan sonra bu uşaqlar getdi, təzə uşaqlar gəldi və ilk təzə uşaqlar gələndə Portuqaliyadan gəldi və onlar çox soyuq idi və onda çox qorxdum ki, yenə həmənki kimi olacaqdı, mən burada 8 ay qalanmaram deyə. Amma sonradan, yəni həncər deyim, maraqlı günlərimiz oldu. Active Bulgarian Society orqanizasiyonundaydıq deyə o orqanizasiya elə bil bizi hey birləşdirirdi, hey oyunlar oynayırdıq, dərslərə bərabər gedirdik, yemək bərabər yediyimiz üçün də mehriban olmağa mı başladıq, bir-birimizə örgəşdik və çox ailə kimi idik. Aha, lap yaxşı. Bəs
Bildiyim kadarıyla haradasa bir haftadan sonra təxminən belə Gürcistan'ı yeniden tərk edirsən. Bir başka ölkə, bir yeni insanlar, yeni ətraf mühit. Həmin ölkəni özün mü seçdin, yoxsa bu dəfə də yenə şans olduğu üçün mü gelirsən? İki dənə proyekt tapmışdım və ikisinə də yazıldım. Belə deyim. Birinci Bulqaristan idi, ikinci də Şveytsiya idi. Və Şveytsiya getmək istəmədim, çünki dəhşət uzaq idi və dedim Bulqaristan biraz yaxındı. Gedib gəlmə şansım olar deyə düşündüm. Və biraz rus dilini bildiyim üçün də ilk öncə dillərini araşdırdım və baxdım, biraz oxşuyor dilləri. Ona görə də Bulqaristanı seçdim və organizasiyayı çox bəyəndim, çünki koordinatorlarımız çox yaxşıydı, çox səviyyəli insanlar olduğu üçün. Amma Şveçiyadakı organizasiya ilə bil öz haqlarında çox məlum vermədiyim üçün qorxdum. Amma həmən bu Active Bulgarian Society hər şeyini dedi, harada qalacağım, nə eləyəcəm, orada ayanım. Hər şeyi başa saldığı üçün çox köməkdəydi. Hətta Əziz Qaniyevi tanıyarsan, o orada olduğu üçün o mənə məlumat verdi ki, belədir. O olmasaydı, mən heç getməyəcəydim. Çünki inanmayırdım ki, bir telefonla biri desin ki, hə, gəl ilə bura, inandırıcı gəlməyirdi mənə. Və belə. Aha, laf yaxşı. Bəs növbəti gedəcəyin ölkə haradır, onu da öyrənək. Bu dəqiqə gedəcəyim Rusiyada, Perm şəhərinə, orada oxuyuram. Beynəlxalq əlaqələr birinci kurs tələbəsiyəm. Aha, laf yaxşı. Bəs belə bir sualım var. Deyək ki, müəyyən yaşa qədər dünyanın müəyyən ölkələrində yaşaya bilərsən, gəzə bilərsən, təhsil ala bilərsən. Bəs Gürcistana gəlib burada yaşamağı heç düşünürsən mi? Mənim məqsədim olurdu ki, xarici ölkədə oxuyub və öz ölkəmi dəstəkləmək idi. Və ona görə də mən universiteti bitirdikdən sonra Gürcistana gəlməyi düşünürəm, buradan davam etməyi də düşünürəm. Dəstək olmağa çalışacağım. Bəs seçəcəyin ixtisas haqqında danışaq biraz da. Nə üçün həmin ixtisası seçdin? Mən bunu çünki gəzməyi çox sevirəm və dediyim kimi bir neçə ölkəyə getdiyim üçün dedim bu professiya mənə çox xeyirli olacaq və hələ 3 aydır başlamışam, çox çətindir və hər şey çox qəribə gəlir mənə ki, hey dava keçirik, politikadır ən çoxu ona görə. Orada da uşaqlar yaxşıdır, belə deyim, kömək edirlər və ona görə ilk məqsədim oydu ki, bu professiya sayəsində gəzəcəm, elə bil səfirliyə gedəcəm, səfirliklərdə işləyəcəm, ona görə bunu seçdim. Lap yaxşı. Bəs hal-hazırda bir çox gənc demək olar ki, xaricə getmək istəyirlər. Bu 8 ayda ola bilər, 8 həftədə ola bilər, müəyyən bir həftəlik layihələr belə var. Amma onlarda belə bir sual var ki, biz əgər ora getsək, müəyyən səviyyədə ingilis dilində bilməliyik. Sən getmiş və görmüş bir insan olaraq bu sualı verməyi özümə borc bildim və gənclərimiz də bilməlidir ki, hansı səviyyədə bilmədilər. Məsələn, müəyyən layihələrdə yazılır ki, B2 səviyyəsi bilməlisən, B1 səviyyəsi bilməlisən, yəni minimum səviyyədə. Səncə, həmin ora gedəndə ünsiyyətdə olmaq üçün hansı səviyyədə bilməliyik? Mənim fikrimcə A1 dərəcədə bir insan ingilisi bilsə yetərlidir. Orada ən çox danışıq və heç utanmamaq, məsələn, bəzi insanlar var idi, ingilis dilində saymağı bilmirdilər, amma danışmağı bilirdilər, çox səhv edirdilər. Amma heç utanmaq, özlərinə çox güvənirdilər və deyirdilər ki, bizim ingilisimiz çox pisdir, biz danışmaq istəyirik, öyrənmək istəyirik. Ona görə də bəzi komplekslərimizdən azad olmalıyıq, utanmamalıyıq və danışa biləcəyimiz qədər danışmalıyıq, kömək istəməliyik və mənim fikrimcə bəzi repetitorlara getməyə gərək yoxdur, belə deyim. Və hər bir insan bir saat özünə gündə vaxt ayırsa, çox şeylər öyrənə bilər, yəni, belə deyim. Hətta, məsələ, daha çox
qrammatikayla məşğul olanda falan insan daha çox yorulur. Nəinki filmlərə baxanda, mahnılara qulaq asanda daha tez öyrənmək olur deyə düşünürəm. Bir də xarici ölkəyə gedən insanların səviyyəsini yoxlamırlar. O insanın treninglərdə olub-olmaması, aktiv olmağını, sertifikat olmaqlarını yoxlayırlar. Yəni CV-miz dolu olmalı. Bəli. Lap yaxşı, o zaman təşəkkür edirəm bugün gəldin, öz təcrübələrini bölüşdün və sonuncu olaraq istəyirəm ki, özünə aid məsləhətin varmı insanlara verməyə? Çünki sən artıq 4-5 günlük gəlibsən belə deyək və bu müddətdə mən səni tutmağı başardım və sənin məsləhətlərini məncə bizim gənclərimiz çox maraqlanır onlarla. Öz ürək sözlərini deyə bilərsən və sonra yekunlaşdıraq. Özünüzə çox inanın və qorxunuzu yenin və bəzi komplekslərinizdən azad olun və həncər deyim, həyatda elə bil, inanın ki, təksiniz, hər yerdə təksiniz və bu tək olmağınız sayəsində hər şeyi əldə edə bilərsiniz. Və bu yerdə bir sual ağlıma gəldi, hansı ki, bu sual demək olar ki, hər qonağıma verirəm. Biz yaşadığımız cəmiyyəti bilirik. Təbii ki, bayaq da vurguladığım kimi səni çoxdan tanıyırdım və kimsə nə deyər, o xala belə deyər, bu əmi belə deyərlərə sən heç fikir vermirdin. Amma məsələn, cavab çıxanda ki, sən xaricə gedirsən, ətrafında insanların sənə qarşı düşüncələri necə idi və sən getdin orada 8 ay özünü doğrultdun, geri qayıtmadın ki, bir həftə çətinlik çəkdin, geri qayıda bilərdin və gələndən sonra həmin insanları gördünmü və onların reaksiyaları necə idi sənə qarşı? Çox gözəl bir sualdır. İlk bunu deyəndə bizimkilər dedi ki, xarici nədir, burada oxuya bilərsən yanım. Bizim elə bil çox qorxular buradan Tiflisə getməyə ki, tək getmə belə ilə və bu çox bir yekə tema idi mı desən, çox bir yekə sual idi ki, mən gedirəm. Amma evdəkilər heç qarşı çıxmadı, çünki mən elə bil 16 yaşından turlara getməyə başladım, treninglərə, ondan sonra bəzi orqanizasiyada, access proqramında iştirak etdim və bu sayəsində mənim ailəm çox inanırdı ki, mən etdiyim şeylər çox yaxşıdır, çünki təhsil haqda olduğu üçün. Yoxsa gəzməyə gedim, belə gedim, buraxmazdılar. Təhsil olduğu üçün heç nə demədilər və çox fikir verirdim orada özümə, storylərimə, paylaşdığım şeylərə ki, bizdə, məsələn, bax edirlər, deyirlər ki, məsələ, treningdədir, belə bir şey paylaşıbdı. Ona görə də özümü çox rahat hiss edirdim, heç qorxmurdum və belə. Aha. Bəs gələndən sonra həmin insanları gördün mü? Hansılar ki, deyirdilər, nə xarici, yəni, nə əlaqə? Gördüm və çox qurur duyurlar bu dəqiqə məndən və deyirlər ki, biz də çalışırıq, sən bizim uşağımıza bir məsələ kimisən, biz də çalışırıq, bizim uşağımız ingiliscə öyrənsin və biz o uşaqlarımızı xaricə göndərməyə hazırıq. Lap yaxşı, təbii ki, hər zaman belə olur. İlk gülürlər və başarandan sonra sən oxşamaq istəyirlər, belə bir deyim var. Və sənin məsələndə də bu belə oldu. Doğrudan çox sevindim sənin ilk dəfə gedəcəyini xəbərini eşidəndə və geri qaydanda da özün bildiyin kimi sərhəddə şəkil paylaşan kimi mən yazdım sənə. Çox təşəkkür edirəm, ümid edirəm ki, bundan da çox uğurların olar və səsin daha fərqli ölkələrdən gələr, harada ki, istəyirsən sən qalmaq və ümid edirəm ki, 5 ildən sonra, 6 ildən sonra səni Gürcüstanda nümunəvi gənc kimi görərik və bu da çox yaxşı qərardır ki, gəzməyi, oxumağa gedirsən başqa ölkələr, amma yaşamaq istəyin təbii ki, Gürcüstandır. Gözləyirik səni inşallah müəyyən vaxtdan sonra qayıdarsan, yenidən görüşərik. Çox təşəkkür edirəm bugün gəldin. Sizlərə təşəkkür edirəm əzləyicilərimiz. Bugün bizləri izlədiniz. Gələn verişlərə qədər.